Dəyərli dostlarım, 84 min manata 2 mərtəbəli, 4 otaqlı, əla təmirli, rahat, geniş həyəti olan bir dənə, gözəl bir dənə ev çıxartmışam. Evimizin yerləşmə yeri Xırdalanda A Parka, 7 nömrəli Narıncı Marketə, Uğur Marketə yaxın ərazilərdə yerləşir dəyərli izləyicilərimiz. Və bura gördüyünüz kimi evimizin həyət yanı hissəsidir. Tam mülkiyyətli, xüsusi mülkiyyət, kupçalı, hündür kürsülüdür, qoşa daşla tikilib inşa olunub dəyərli izləyicilər. Evin istilik sistemi bütün kombi xətləri çəkilib və daxil olan evin daxilindən sizləri tanış edir. Dəyərli dostlarımız, bura evimizin giriş hissəsi, birinci mərtəbədə bir zal, mətbəx, sadəcə sanitar qovşağı yerləşir. Birinci elə zalın təqdimatını göstərə belə bir geniş zalımız var. Burada belə bir mətbəximiz var. Və koridorun baş hissəsində isə sadəcə sanitar qovşağı yerləşir dəyərli izləyicilər. Və keçid eləyək sizlərə ikinci mərtəbənin otağı. Bəli, dəyərli izləyicilərimiz, ikinci mərtəbədə isə 3 yataq otağı və özünə məxsus sadəcə sanitar qovşağı yerləşir. Elə ikinci mərtəbəyə aid olan hamam otağını təqdim eləyək sizlərə. Burada belə bir yataq otağımız mövcuddur dəyərli dostlarımız. Digər yataq otağımız və bu da sonuncu yataq otağımız dəyərli dostlarımız. Bu yataq otaqlarının pəncərəsi öz həyətyanı sahəsinə baxır. 84 min manata Xırdalanda 2 mərtəbə 4 otaqlı. Tam mülkiyyətli, ipotekaya yararlıdır. 84 min manata gəlib ala bilərsiniz. Sağ olun, gələn görüşlərdə.